Məşhur fransız aktyor, rejissor və senarist Robert Hossein 93 yaşında vəfat edib. Bu barədə Fransa mətbuatı xəbər yayıb. Azərbaycan əsrli olduğu bildirilən aktyor bugün xəstəlik səbəbindən dünyasını dəyişib. Anası Ukraynalı piyanoçu, atası Azərbaycanlı olan Robert Hossein 20-dən çox böyük tamaşanın müəllifidir. Aktyor vaxtilə Bakıda səfərdə olub. O, 1978-ci ildə Fransa paytaxtının idman sırayında təqdim olunan Paris Notre-Dame tamaşası böyük uğur qazanıb. Bu tamaşa 580 mindən çox izləyici toplayıb. Robert Hossein döyüş gəmisi Potyomkin, Səfirlər, Yuli Sezar, İsa, Danton, Robespierre kimi 20-dən çox filmin müəllifidir. Robertin sonuncu filmi Məryəm adlı qadın filmi olub.